Salam, hər vaxtınız xeyir olsun. Masazırda 569 nömrəli marşruta yaxın belə bir rüst görünüşü olan, 2 mərtəbəli, 5 otaqlı, monolit betonlu olan həyət evi satışdadır. Evin mərtəbələri arasında qeyd etdim ki, monolit betonludur. Tam təmirli vəziyyətdədir. Geniş şüşəli otaqları var. Bax bu evin üst görünüşü pəncərlə şəbəkə sistemində yığılıbdır evin düz görünüşünə bax tələbə kavantik daşlar yığılıbdı çox gözəl və səliqəli bir iş görülüb. Dörd bir tərəfi qoşa daşla tikilib, kürsülüdür, geniş və hündür zirzəmsi var. Geniş bir həyəti var. Həyətində daş döşənib və bax burda həyətində yay mətbəxi də düzəlibdir ki, bax belə manqallı da var burda düzəltmək olar. Manqallısı və hər bir şey yay mətbəxi üçün şəraiti var qasuşuq otel kanalizasiya sistemi hər biri çəkilibdir. Bir daha evin görünüşünü göstərəm. Bax bu həyətində burada güləşmək üçün də yer saxlanılıb. Həyətinə su xətti çəkilib. Quruntuları oxması üçün həyətinə trap xətti çəkilib. Kanalizasiya sistemi mərkəzidir. Evin görünüşləri və həyəti ilə tanış olduq. İndi isə evə daxil olaq. Piləkənləri də on qeyd etdim ki, belə abləsovka daşlarla düzülmüşdür. Evə daxil olduqda geniş bir dəhlizi. Kombi sistem hər bir otağa çəkilib, dəhlizə çəkilib. Döşəmə göründüyü kimi laminat sistemidir və pilləkənləri mərmər vurulmuşdur. Geniş bir dəhlizi var. 1-ci mərtəbədə 2 otaq, mətbəxi və hamam otağı və kladovka yerləşir. Bura sağ tərəfdə geniş bir salon otağı Qonmisin qeyd etdim ki, hər bir otağa çəkilib və qonsoner üstündə işıq xətti çəkilib. Geniş bir pəncərəsi var. Otaqların hər birinə gün işığı düşür. Marşrut evdən, e, onu qeyd etdim ki, bir 10 metr aralı bir məsafədən keçir. Bura salon otağı, çox genişdir. Hər bir otaq genişdir, geniş və işıqlıdır. Və hər bir otağın da qapısı dəhliz açılır. Bura isə birinci mərtəbədə ikinci qoroxalı. Böyük mətbəxi. Mətbəxi də kifayət qədər genişdir. Çox geniş. Və göründüyü kimi gün işığı hər bir otağa düşür. Mətbəx mebelləsinin yeri artıq hazır vəziyyətdədir. Qısacası mətbəx mebellərinin yığılması qalır. Və burada isə hama otağı var, birinci mərtəbədə. Bunu qeyd etmişik, ikinci mərtəbədə də, yəni birinci və ikinci mərtəbədə də hama otağı var. Alıcılar arasında satış arasında razlaşma yolu ilə qoyula bilər bəhə dəhlizi və burada da pilləkən altında belə bir qlavovka yeri hazır saxlanılıbdır ki, müəyyən əşyalar yerləşdirmək olar və kombi aparatı üçün də yeri burada artıq yer hazır vəziyyətdədir. 1-ci mərtəbə ilə tanış olduq, indi isə 2-ci mərtəbəyə qalxaq. Və pilləkənlərdə də göründüyü kimi mərmər düzülübdür. -mər 2-ci mərtəbəyə qalxdıqda 3 yataq otağı, hamam otağı, eyvan otağı yerləşir. 2-ci mərtəbədə də dəhliz genişdir ortaqları və bax burda heyvana çıxışı. Qapı yan tərəfdə yer saxlanılıb. Ki buradan da istifadə etmək olar. Bura heyvanın ətraf yaşa bilər bir. Məktəbə də yaxındır, yaxınlıqdır. 100 metr aralı məsafədə məktəb yerləşir. Marşrut isə bax düz bax burdur. Bu yoldan keçir. 100 metr aralı məsafədə. 1-ci mərtəbədə də geniş bir yataq otaqları yerləşir. Göydiyim kimi 3 e, geniş yataq otağı. Cəmi 5 e, otaqdan ibarətdir otaqlar. Çox geniş proqtaqları var. Tam təmirli vəziyyətdədir. Çox keyfiyyətli və divar kağızlarından istifadə olunub. Çox zövqlü, işıqlı divar kağızları vurulubdur. Bu da otaqları işıqla göstərir ki, çox gözəl bax, belə səliqəli iş görür. İkincisi də çox keyfətli. İş görülür. Mərtəbə arası bir daqiqəlik manalı betondur. Qombistin hər bir otağa çəkilib. Burası ikinci mərtəbədə üçüncü yataq otağı. Kifayət qədər genişdir otaqlar. Geniş və işıqlı otaqlar. Hər bir otağa bir daha qeyd edim ki, genişliyi düşür. Otaqların qarşısı kəsilib və pəncərlərin qarşısı kəsilib. Sanat qaydasında dörd çıxarış mütləqdir. Notarial kontorda alıb-satqiya gediləcək. Bura isə ikinci mərtəbədə yerləşən hamam otağıdır. Görünür ki, burada meza kafeldir və duş qabını çıxında yeri hazır vəziyyətdədir. Evlə tanış olduq, qeyd edim ki, ev 5 otaqdan ibarətdir, mərtəbə arası naralıb betonludur. 3 sot torpaq sahəsinə yaxın bir ərazidə tikilib. Bu evin tikilməsinə və təmirinə dəyər verildikdə qiyməti çox münasibdir və real alıcıya endirim olunacaqdır. Bu ev və digər başqa evlər haqqında əlaqə məlumat almaq istəyənlər aşağıda və ekranda göstərilən nömrəyə əlaqə saxlayıb daha dolğun məlumat əldə edə bilərlər. Hər kima varsa Allah xeyrini versin.